Gözünüz aydın. Çok sağ olun. Biraz zayıflamışsın ama rahmen, cesaret, irade biraz daha da möhkemlenir. Bilmiyorum buradan olayına yer var yoksa yoktu ama her zaman olduğun gibi Tofik Yakublu daha bir mübarze numunesi yarattı. Aslında Maya Hanım da öz ölçüsünde bir numune yarattı. Eşk olsun sizlere. Benim hiçbir şüphem yoktur ki, Tofik Bey 5 yanvarda azıl aksiyasını elan edildiğinde de bilirdi ki, elə 22'sine kadar onu saxlayacaklar ve bir de 22'sinde çıxabilirler. Ben görürsünüz danışmamışam ama bilirim, çok bilirdi bunu. Ama bəs niye edildi azlıq? Barışmamazlıq göstereyim. Bəziləri, karın da var. Cevabını vermişim. Ben bilirdim ki, Tofik Yakublu onun mübarizəsini aparır ki, niye göre? Neye göre günahı olmayan, kanunu pozmayan, cinayet törətməyən, inzibatı xəta törətməyən insanlar həbs olunmalıdır. Neye göre bu ölkənin hüquq mühafizə orqanları cəza aparatı kimi, işkəncə aparatı kimi işləməlidir. Onun üsyanını eləyir Tofik Yakublu. Onun mübarizəsini aparırdı ki, heç kimi qanunsuz, sifarişlə həbs eləmək olmaz. Cinayet işi açmaq olmaz, heç inzibati qaydada da həbs eləmək olmaz. Onun mübarizəsini aparırdı. Ve Tofik Bey düzdür. Bizi xeyli narahat elədi. Açığı bu dəfə daha çox narahat oldu. Çünki bilirdik ki, səhhəti pisdir. Səhhətinin pis olduğunu bilirdik. Mən bir neçə dəfə danışmışam Tofik Bey aclıq elədiyi müddətdə. Geniş ictimaiyyətin xəbəri yox idi. Amma dostları, yaxınları bilirdilər ki, Tofik Bey bir neçə dəfə cərrah əməliyyat keçirmişdi. Birinci aclıqdan sonra da səhhətində zəifləmə var idi. İndi də görürsünüz ki, həqiqətən çox çətin keçirdi bu aclıq aksiyasını. Çünki start vəziyyətində orqanizm çox zəif idi. Səhv eləmirəmsə, hələ 23 dekabrda aksiya gedəndə sistem qəbul edib getmişdi. 3 müalicə yarımçıq. 3 dənə elə bircə sistem qoyuldu. 3 sahə üzrə müalicə alacağım. Onlar hamısı getdi. Görürsünüz, bəli. Üstəlik, həbs olunandan sonra da Tofik Bey axı orada da elə yarımaz vəziyyətində idi. Demək olar ki, nə qədər? Bir 12 gün acıq başlayana qədər də peçeniyyənin əsasən qidalanmış. Benim ağrım açıqdan başında mən artıq xeyli çəkilmişdim. Vəkilim şahid, Maya xanım, o xidməti öz işlər deyirlər, mən maraqlıyıbsam. Bəli. Ona görə bu 18 gün daha da ağır keçdi. Yəni bu sadəcə 18 günlük aclıq deyil. Ondan əvvəlki 12 gündə yarımaclıq var. Ona görə Tofik Bey üçün bu çox ağır oldu. Amma Tofik Bey bu cəsarəti və qətiyyəti ilə 18 gün ərzində faktiki bir insan hüquqları aylığı yaratdı Azərbaycanda. Bizim hamımızı məcbur elədi ki, o günlük qayğılardan, o gündəmi zəbd edən yersiz açıqlamalardan hamısından imtina eləyək, Tofik Bey düşünək, Maya xanımı düşünək, Bəxtiyar Bey düşünək və siyasi məhbusları düşünək. Siyasi məhbuslar aylığı oldu bu 18 gün ərzində. Ona görə indi Tofik Bey'in məlumatı çox olmayıb, onun da xəbəri olsun. Bütün bu 18 gün ərzində Azərbaycan ictimai siyasi həyatının bir nömrəli aparıcı mövzusu bu aclıq aksiyası olub. Və təkcə Tofik Bey yox, həm də onun da tələb elədiyi kimi bütün siyasi məhbuslar gündəmdə olub. Bəxtiyar Bey də
gündəmdə olub, siyasi məhbusların hamısı gündəmdə olub və bununla elə bir ki, Azərbaycan cəmiyyəti Tofiq Yaqublu silkələyib, silkələyib. Və bu mənada hesab edirəm ki, Azərbaycan cəmiyyətinin bu siyasi məhbus mövzusuna münasibəti daha ciddiləşir. İnsanlar başladılar özlərinə sual verməyə. Gəlin, eləşin. Deməli, insanlar özlərinə sual verməyə başladılar. Nəyə görə axı bu ölkədə ölkənin ən layiqli insanları, ən cəsur insanları, haqq sözü deyən insanları heç bir günahı olmadan həbs olunmalıdırlar? Nəyə görə? İnsanlar bu barədə ciddi düşünməli oldular və hamılıqla ölkə ictimaiyyəti səsini ucaltdı. Meydanlarda olmadılar. Bəli, hələlik o mərhələ gəlib çıxmayıb. O mərhələdə gəlib çıxacaq. Amma 10 minlərlə insan sosial şəbəkələr üzərindən öz etirazını ifadə elədi. Minlərlə yazı yazıldı bu müddətin ərzində. Və Tofiq bəy bir məsələni də gündəmə gətirdi. Onu səhv başa düşənlər vardı, öz replika verdi. Amma mən xatırlatmaq istəyirəm ki, hələ xeyli əvvəl, bəlkə də bir neçə il əvvəl, axtarıb onun vaxtına baxmaq olar, Milli Şuranın ayrıca bir bəyanatı olub. Həmin o Daxili İşlər Nazirliyinin Binəqəddəki müvəqqəti saxlama məntəqəsindəki qəddar rejimlə bağlı. Oradakı qanun pozuntuları ilə bağlı. Milli Şuranın ayrıca bir bəyanatı olub. Nəyə görə? Çünki indiyə qədər yüzlərlə cəbhəçi və digər müxalifətçi oradan keçib və bizim hamımızın xəbərimiz var ki, orada xüsusi bir rejim qaydası yaradılır. Və o da təsadüfi deyil. Bizdə belə qənaət var ki, orada inzibati hüquq pozuntuya görə adamlar saxlanılmalıdır, amma daha çox saxlanılanlar siyasilərdir. Siyasilər ya deməli o narkotik ilə saxlanılanlardır, amma əksəriyyəti də ictimai siyasi çevrənin adamlarıdır. Onlar üçün həyatı çətinləşdirməkdən ötürü orada xüsusi rejim qaydası yaradılır. Və Tofiq bəy həm də bu rejim qaydasına diqqəti cəlb elədi ki, nəyə görə axı sadəcə inzibati xətaya görə həbs olunan insanlara belə bir qəddar münasibət olmalıdır? Orada olan adamların hamısı təsdiq edirlər ki, oradakı bir aylıq inzibati həbs cəza çəkmə müəssisəsində 4-5 aya bərabərdir. Bəlkə də daha çox. Görürsünüz, tək Tofiq bəyin fikri deyil bu. Əksəriyyət bu fikirdədir. Ona görə də bu məsələ də əslində ümummilli məsələdir. Nəyə görə axı ölkənin həbsxanalarında belə bir qanunsuz vəziyyət yaranmalıdır? Ona görə də, əziz həmvətənlər, o gün olsun ki, başqa siyasi məhbuslarımız da azad olsun. Bu günləri biz sevincliyik, baxmayaraq ki, başqa dostlarımızın hələ də həbsi davam edir. Baxmayaraq ki, elə son günlərdə, deməli, Xalq Cəfəsi Fəalı Anar Ərçivanı həbs elədilər 30 sutka müddətinə. Müsəlman Birliyi Hərəkatından da 5 nəfəri həbs edib ora göndəriblər. Deməli, Bəxtiyar Hacıyev həm həbsdədir, həm azlığı davam elətdirir. 100 nəfərə yaxın digər siyasi məhbuslar hələ də həbsdədir. Amma hər halda heç olmasa Tofiq Yaqublu bu çətin mərhələni adlayır. Bugün evindədir, sağ-salamatdır, çox şükür Allaha. Maya xanımın da bu əzablarına son qoyuldu. Cəmiyyətin böyük bir üzərindən yük götürülmüş oldu. Çünki açığı cəmiyyət Tofiq Yaqublunun səhhətindən çox narahatdır. Tofiq Yaqublu illərlə həbsxana yaşamış adamdır. Biz onun iradəsini də həbsxananın çox böyük məşəqqət özünə saymadığını da bilirik. Söhbət bir ay əlavə həbsdən getmir. Tofiq Yaqublunun səhhəti ilə bağlı narahat idik. Çox şükür ki, artıq Tofiq Yaqublu evində, eşiyindədir. Amma bütün bu baş verənlərdən Azərbaycan cəmiyyətinin də almalı olduğu bir mesaj var. Onu vurgulamaq istəyirəm. Baxın, Tofiq bəy ən çətin şəraitdə də səhhətinin o kövrək vaxtında da dirəndi, müqavimət göstərdi. Maya xanım ona dəstək oldu. 27 nəfər müxalifətçi, cəbhəçi, müsavatçı aksiya keçirdi. 2 həftə ərzində boş qoymadılar bu aksiyanı. Müxtəlif müddətlərdə elədilər sağlıqlarından asılı olaraq, amma 27 nəfər adam bu azlıq aksiyasında iştirak elədi. Bu o deməkdir ki, Azərbaycan hakimiyyəti nə qədər çalışsa da Azərbaycan cəmiyyətini tam sındıra bilməyib. Hamını satın ala bilməyib. Hamını qorxuda bilməyib. Hamını sustura bilməyib. Azərbaycan cəmiyyətində müqavimət var. O müqaviməti saxlayan cəsur insanlar var. Amma onların sayı o qədər çox deyil ki, Azərbaycan xalqının mütləq əksəriyyətinin iştirakı olmadan bu xalqı azad eləsinlər. Bax, Azərbaycan xalqının almalı olduğu mesaj budur. Bu cəsur insanlar ki, bu 30 illik repressiyanın qabağında yenə də
sət kimi çəkiblər özlərini canları bahasına, sağlamlıqları bahasına, azadlıqları bahasına imkan vermirlər ki, bu diktatorluq tam da möhkəmlənsin, bir mənalı şəkildə hamını sustursun, sındırsın, satın alsın. O səddi qorumaq lazımdır. O ön cəbhədə olan insanlara arxa dirək olmaq lazımdır. Və bilmək lazımdır ki, o adamlar nə qədər cəsurluq edirlər, etsinlər, nə qədər mübariz olurlar, olsunlar, sayıları kifayət qədər çox olmayana qədər bu haqsızlıq davam edəcək, bu qanun pozuntusu davam edəcək. Ona görə xalqımızın da almalı olduğu mesaj bundan ibarətdir. Mən bütün bu mərhələlərdə Tofiq bəyə, Maya xanıma, siyasi məhbuslara dəstək olan hər kəsə, xüsusilə də azlıq aksiyasında iştirak edənlərə və Tofiq bəyi gündəmdə saxlayan jurnalistlərə, sosial şəbəkə fəallarına, bu barədə mövqeyini ifadə edən hər bir vətəndaşımıza təşəkkür edirəm. Keçmiş olsun, inşallah böyük qələbələr öndə. Sağ olun. Bəli, mən bir detalı demədim. Yəni, bu rejim qaydaları siz çox doğru dediniz, bilir şu an acil bəyanatı var. Buna qarşı etiraz edilmək normaldır, alqışlanmalıdır. Kimlərsə nəyə görəsə deyiblər. Baxın, burada necədir? Bax, kameralar var 10 nəfərlik, kameralar var 6 nəfərlik, kameralar var 4 nəfərlik, kameralar var 5 nəfərlik. Deməli, mən keçən həbs olanda orada bir 30-cu kamera var. O, bu ifadəni mən necə, Rusça deyilər, konçinlik şeylər var, narkomanlar var, gəlirlər, özlərində deyirlər, qaytarırlar şey. Məni axıra qədər orada saxlayırlar. Ən, yəni, indi narkomanların da bir az ayığı vardır, o, özündə olmayanlar. Keçən dəfə mən oldum, bu dəfə də ondan bir pillə yuxarı, yenə narkomanlar. Amma məsələ nədir? Orada bax, 6 nəfəri kameralar, çünki azıq edirsən, onlar danışırlar, söyüş, bütün bir dərmanca, səbələr olur, yaxşı insanlardır. Qonşu kamera 6 nəfəri, 4 nəfər qalır. Orada 5 nəfər qalır. Ombudsman nümayəndəsi gəlibdi, mənə dedim, bax, elədir da, orada sağdakı kamerada 4 nəfər qalır, orada 5 nəfər qalır, amma burada 6 nəfər qalır. Gedib rəisə deyib, rəis gətirir, 6-cı nəfər, 7-ci nəfər, təsəvvür edirsin. 7-ci narkomanı gətirdi, sağda orada. Mən bilirəm orada, məsələn, mənə xalayla bağlı ilə digərin, orada 2 nəfəri kameralar var, soğqat qalırlar, hər şey qalırlar. Və üstəlik də, mən rəis birinci gün qarşılığında deyirəm ki, siz mənim siyasi kimliyimi qoyun kənara. Mən qaziyəm, həm də qazi atasıyam. Bunu nə, bax, indi başlayırsınız, Zəfər, Şuşa, belə, deyir, mənim üçün fərqi yoxdur, siz ya narkomanı, hamısını bilirsiniz. O saxlama məntəqəsinin rəisidir. Mənim üçün də fərqi yoxdur. Sən o, hamısı bilirsiniz. Yani bu da qaziyə və qazi atasını göstərilən şey. Yani bu qədər də olmaz. Sən, sizin narkomanlarla probleminiz var, bir ayrı proqram hazırlayın. Ayrı, məcburi mühakizat. Amma inzibati xəttə ən yüngül cəzadır. Cəmaat 6 adam öldürür, gedir, Kürdoxanda normal şəraiti, gəzintisi, soğukatı, görüşü, telefonu. Bu adam elə sadəcə sən qatı terrorçu. Məsələn, məni orada elə qoruyurlar ki, bu mərdur. Mən sizə deyəm, nə, məsələn, Bin Ladeni tutsalar, elə qorumazlar. 10-12 nəfər, tapançalı, haylı, otaqda bir neçə, dəhlizdə, qapının ağzında. Heç Öcalan İmralıda elə mühafizə olur. Doğrudan deyirəm, bax, axır orada bir nəfər həkim gəldi, qışqırdı, bağırdı, köşkü, bu olmaz, bura nədir, kazarmadır, burada xəstə var, şey var. Bütün günü rasiya danışırlar, hündürdən, belə. Amma deyim ki, o polislərdən heç bir şikayətim yoxdur. Oradan insan edilər, çox normal münasibət, artıq söhbət yoxdur. Amma oranı elə baskalda soxulmuşdur, deyirəm, 15-16 nəfər. Axır günlər biraz azaltdılar, amma hər halda rasiya, oradan danışır, bununla danışır. Deyirdim, ay, mən sən buraxsan belə, mən burdan çıxmağa halım yoxdur. Pəncərələr bağlı, pəncərələrin dəstəyini çıxardırdılar. Təsəvvür edir ki, hava almıyor, bak, bu qədər. Belə inanılmaz şey verirlər. Bəsində halazınca özünüzü necə istəyirsiniz? Mübariz, yeməyimi də yedim, hər şey yaxşı, davam edirik. Qaldığımız yerdən, bu quldur İlham Əliyev rejimi yedənə qədər mübarizə davam edəcək. İndi, Bəxtiyar Hacıyev və digər siyasi məhbusların müdafiəsinə qoşulacağam. Mənim telefonuma müdaxilə olunubdur. Nəyə görə? Bilmədiyini ekspertlərə göstərəcəm. Mən adətən aksiyalara telefonsuz çıxırdım. Bu dəfə elə olur ki, daralırdı, bax, qoya bilmədim. Mən ondan bir işarə qoymuşdum. O qapaqlara belə şey qalırdı. Orada bir balaca kağız qoymuşdum, belə gözlə görmək. Hamısını danışma.
evde artık o yoktu. O yoktu. O sorun kan çağırdı. Telefon açıldı. Açıldı şimdi bakar. Şimdi onu... Göre şimdi bir mütehassislere de gösteririz. Nece olacak. Parça veresen özler işte de onu. Yergin yok, tezesini almalar. Tezesini özler işte de onu. Ona itibar göstermeyi olmaz. Hiç olmaz. Toplantımız üçüncü gündü. Yani saat 12'di yoksa 2. 2 niye? 2'de işte olsun 2'de yani göreceğim, mutlak göreceğim. Ben de rahat oldum ki biz şimdi geldik bir taraftan değil, bir eşit bir şey çıkmışsam derhal gelmeli. O bir taraftan da diyorum adam 18 gündür açtı, şimdi de yemeye imkan yaratmamış. Ya, ama geldi de şimdi imkan tapabildim sen de sen. Bulyon yemişim. Ali Bey'e hususi teşekkür ederim. Ali Bey olduğu için var. Egeli, prinsipal, nefsette düz giden. Görürsün bak ben ne düşünmüştüm Ali Bey'le sohbetim olmuyor ki. Ali Bey benim azır aksadımın sebebini, hedefini açıkladı. Eyni %100 ben bunu neye göre eylemişim Ali Bey dedi. Ve məlumat alırdım ki, ben Ali Bey gündemde saklıyor, yazdı, teşekkür ederim. Böyle bir olmalıdır. Borcumuzdur. Bir yola çıkmışız, bu yolu ahire kadar da gideceğiz. Tofik Yalın'ın hepsinden yok. Suçsuz hepsi olmuş bir mübarizə yoldaşın hepsine. Evet. Münasibet de bir olmalı. Çok sağ olun. Buyurun.